Rusya'da keçirilən icazəsiz aksiyalarda iştirak edən İsveç, Polşa və Almanya diplomatları arzolunmaz şəxs elan edilib və tezliklə ölkədən çıxarılacaqlar. Bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumatda qeyd olunub ki, məsələ ilə bağlı İsveç, Polşa və Almanyanın Rusiyadakı diplomatik nümayəndəliklərinin rəhbərləri Xarici İşlər Nazirliyinə çağrılıb. Rusiyanın Berlin'deki səfiri Sergey Nechayev də Almanya Xarici İşlər Nazirliyinə çağrılıb. Bu barədə Rusiyanın Almanyadakı səfirliyindən məlumat verilib. Dövlət katibi Miguel Berger Rusiyalı səfiri Xarici İşlər Nazirliyinə təcili müzakirə üçün çağırıb və ona Almanyanın mövqeyini çatdırıb deyə məlumatda bildirilib. Rusiyanın Polşadakı səfiri Sergey Andreyev də bu ölkənin Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə danışan Rus səfir bildirib ki, Polşa Xarici İşlər Nazirliyi səfirin Rusiya hökuməti tərəfindən arzuolunmaz şəxs elan olunmasına etiraz edib və fikir ayrılığının olduğunu qeyd edib.